Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Əməkdar artist Xəyyam Nisanov sosial media hesabındakı paylaşımı ilə diqqət çəkib. Axşam Yoxdazın məlumatına görə, ötən gün toyda səhnə alan ifaçı xalq artisti Zülfiyə Xanbabayeva ilə birgə duet oxuyub. Zülfiyə Xanbabayeva qardaşı Rəcəb Sadıqovun vəfatından sonra ilk dəfə səhnəyə çıxıb. Xatırladaq ki, sənətçinin qardaşı ötən ay 75 yaşında dünyasını dəyişib. Qeyd edək ki, söz gedən məclis iş adamı Loğman Zülfqarunun oğlu Ramillə Nigar adlı xanımın toy olub. Toyda xalq artistləri Aygün Kazımova, Alim Qasımov, Türkiyəli müğənni Mustafa Sandal səhnəyə çıxıb.